yardımlarının Mirimli kəndindən. Aha, buyur. Gəlmişəm ki, dərdimi demək. Burada nə idrə başladı, nə mavinləri, heç biri baxmır bizim şikayətlərimizə. Xahiş edirəm, bunu cənab prezidentə ötürəsiniz. Gələn ərzaqları hamısını verib varlılara, kasıblara vermirlər. 190 manat deyin görüm, varlığa düşür, yoxsa kasıba düşür. Sizdən xahiş edirəm, bu 190 manatda bizə də şamil olunsun. 5 başı ailəyəm. Özüm də İkinci qrup əlil xəstəsiyəm. Şəkərim də var, təzqim də var. Heç birindən baxmır mənim şikayətmə. Nə idrə başladı, nə mavinləri. İşıq idarəsində getmişəm, işıqı da, usturba da istəmişəm. Mənə bir dənə usturba təşkil edibdir. Mən usturbanın, bir dənə usturbanı nə tərəf ara bilirəm. Mənim həyatımda 4 dənə usturba lazımdır. Xahiş edirəm, bunu prezidentimizə müraciət edirsiniz. Siz başçının qəbuluna girdiniz? Girmişəm. Nə dedi sizə? Bizə heç nə, dedi, ged, sizə yardım olunacaq. Ancaq neçə dəfələrlə gəlmişəm. Neçə ildir bu söz deyir Ayaz Əsgərov? Harisa bir 4-5 ildir bu söz gedir. 4-5 ildir Ayaz Əsgərov sizə deyir, ged köməkliyə olunacaq, olunmur. Olunmur, xeyir yoxdur. Heç gecdə baxmır. Nə yardımlı idrə başçı baxır, nə mavinləri, heç biri baxmır. Sizdən xahiş edirəm, bunu prezidentimizə ötürəsiniz. Mən yardımlı rayonun sakini Zeynalov İsrail Əzadov olur. Mən özüm bura Koroğlu postunda xidmət eləmişəm. Biraz bəxtəndən zəhmət olsun. Karantin rejiminə görə, yəni 23-ci mənə bıraxdılar. Gəlmişəm işsizlikdən. Bu ayın, keçən ayın, ayın 23-ci. Bəli, bəli, keçən ayın 23-ci bıraxdılar. Karantin rejiminə görə bizdə Bakıda qul bazarı var. Gedib, yəni orada işləyib özümə paltar alardım. Yəni karantin rejimidir, yəni gedə bilmirəm. Mən indi işsizlikdən gəldim bu icra başçısı, yəni yardımlarının icra başçısını yaxın. Ayaz Əsgərovun qəbuluna getdiniz. Qəbuluna getdi, dedi ki, yəni İmkansızlıqdır. Dolana bilmirsiniz, vəziyyət çətindir, iş versiniz. Yəni qardaşımın paltarını yəni, xahiş edəm mənə də iş təyin edərdiniz. İşləyərdi. O da bizə dedi ki, məşğulluğa yada gedin. Məşğulluq xidmətinə yaxın. Məşğulluğa gedin, sizə orada iş edin. Yəni bizə baxmadı, ama mavinlərdə oturmuşdu. Heç bir köməkliyi göstərmədi. Köməkliyi göstərmədi. Siz qardaş buyurun. Mən yardımlı rayonun sakini Zeynalov Samir Bakılı oğlu və 2020-ci ilin yanvar ayının 30-unda hərbi xidmətdən qayıtmışam. Azad rayonunda xidmət etmişəm. 19 ay pozisiyada olmuşam. Biraz bərkən zəhər. Düşmənlə üzrə en sayılı pozisiyada xidmət etmişəm. Və gəldiyim gündən bəri karantin rejimi saatları düşüb ortalığa. Bakıda Qul Bazarı adlanan bir yer var. Orada gedib işləyib, paltar ala bilmirəm. Yəni imkansızlıqdır. Mən də bu günə gəldim yardımlarım. Bundan qabaq qul bazarında işləyirdiniz, çörək pulu qazanırdınız özünüz. İndi demək belədir ki, yəni qarantindir, qoymurlar Bakıya da getməyə. İşləyə bilmirsiniz, bəli. İndi siz getdiniz Ayaz Əsgərovun qəbuluna. Ayaz Əsgərov sizə nə dedi? Dedi ki, gedin məşğulluğa, məşğulluqda da orada işləyənin mavinləri orada idi. Orada heç bir nəticə vermədilər. Köməkliyə eləmədilər. Köməkliyə eləsəydilər, orada bizi sizin yaxınlaşıb deyərdilər. Biz cənab prezidentə müraciət edirik ki, və bizə köməkliyə eləsin, xahiş edirik ki, ondan bizə yardımın rayonun icra hakimiyyəti Ayaz Əsgərova xahiş eləsin ki, bizə yardım rayonunda iş versin. Heç olmasa ailəmizi dolandıraq, biz gələni heç sölə çıxa bilmirik. Mən gəlmişəm Sərsəndən yardımına, işsizlikdən, yəni çətindir vəziyyət, dolanışım yoxdur, özüm fəhrə işləyirdim. Dedim, Bakıda, orada, burada 5 maaşda, 3 maaşda işləyib, ailəmi saxlayıb. Hal-hazırda bu xəstəliyə görə mən nə ailə saxlayabilirim, nə yəni, yoxdur, imkan yoxdur. 190 maaşda yəni, mesaj, yəni, miraz gəldi, mesaj göndərdik, qeydiyyatdan keçdik, mənə də atıqız gəldi, yoldaşıma da atıqız gəldi. 2 dənə maşın, yəni, davenisim var, suyucu kim, yəni, qardaşımın atamın maşını görə mən o atıqız gəldi. Bugün nədə gəlmişəm mən, ikinci gündür, icra hakimi qəbul. Yardım rayonu icra hakimi Ayaz Əsgərovun qəbul günüdür bu. Bəli, gəlmişəm qəbula, yaxınlaşmışam, girmişəm qəbula. Mənə deyir ki, məsəl üçün, mən ona biraz deyirəm, vəziyyətim çətindir, köməklik elə, iş ver ona, bir şey elə də, bir yardım elə ki, dolanılmır bir ay için. O mənə qayıtlısan bu boyda, bu boylu buxunla, sən bana nəyə gəlmişsin? Ayaz Əsgərov sənə deyib, bədəndirsən, boylu buxunsan, buraya nəyə gəlmişsən? Bəs nə edeyim, harada işləyim, haradan çöyətə bu bədəndən mənə xəstəkləndən, bu qarantıda nə edeyim bu bədəndən? Deyək ki, Bakıda, yaxınlaş Bakıda işləyim, Bakıda qarantıdır. Yəni sən dövlət işi istəyirsən, o sizə gedicik get qul bazarına işlədə belə çıxır. Bəli, elə çıxır. Mənə deyir ki, məsəl üçün, dedim ki, 30 binə kimi qarantıdır, mən belə çıxa bilir, millət gedir.
İşte çəmin qapı gedişdir. Mən yəni o demək ki, qaçaqçı kimi gedişdir. Qaça ayaz əsgər ol sənə deyir, qaça yolla gəl Bakıya işdə. Bəli, deyir ki, nə təhlükə var, təhlükə sən deyirsən gedişdir. Yəni mən bunu danışıram. Bəlkə də ola bilsin bu danışdığıma görə məsələn yardımlı rayondur, məsələn aparacaqlar, bəlkə aparar məni döyəcəklər. Necə mən çəkinməyəm, çünki ha az görmüş, ha belə danışıb kimsə məni döyüb, burada öldürmüş. Yəni mən haqqımı tələb edirəm. İndi də gəlmişəm. Məşğulluq idarəsinə. Məşğulluq idarəsinə 3 saat durmuşam burada, məşğulluq idarəsinin müdiriyyəti yoxdur orada. Saat da 3-dür. 1 saatda abeddən keçib yoxdur, biz də gözləyirik. Yardımlı rayonda, məşğulluqda nəhayət 3 saatdır Fikrət müəllimi gözləyirdi o müdiriyyəti, məşğulluqda gəldi çıxdı, girdik qəbulinə, işçi müraciət elədi, mənə iş verdi. Gör mənə iş təklif verdi, deyəndə təklif elədi mənə, çox uzun, məndən çox uzaqlarda, 230 manatdır, 20 manatdır, iş təklif elədi mənə. Bu da mənim gedib gəlmək üçün mənim yaşadığım yerə yol pul verir. Sən ancaq sən halbuki öz kəndinizdə iş var. Mən öz kəndimizdə dezinfeksiya işləri var. Dövlətimiz deyib, İlham Əliyev biz prezidentimiz deyib. Hə, az təminatlılara dəstək. Deyib, az təminatlılara 190 manat atqaz gəlibsə, hökumətdən gəliri yoxsa, bunu onlara paylayın. Amma xeyr, elə deyil. İşdir, 2 ay, 4 ay. Bizim kənddə, kənd sevətimizin mağbini götürüb bu işləri ancaq ehtiyacı olmayan adamlara paylayırlar. Rüşvətlə, bir də qorxularından. Qorxuda adamlara verirlər. Xahiş edirəm, mənim şikayətimə baxas. Ayazın qalbında düşə bilməmişəm. O qədər yardımlar gəldi bu yardımla. Ondan sonra imkansız ailələr üçün. O yardımı bu adam ne elədi heç kəs bilmədi. Bu yardımlar hamısı yenə Allah köməkləri olsun yardımdan o iş adamları, o Bakıda işləyən, şəhərdə işləyən cəmaat, xalq. Yenə o hansı ki, onlar İsmailov Fahrəddin təşkilatçısı oldu. Cəmaatdan oradan o iş adamlarla, yenə köməkliyi ilə yığdılar, gətdə bu əsəxsizə verdilər. Köməkli gələdilər. Amma köməli biz, olsun. Ayaz oturub, namalıma idarədən çölə çıxmır, heç kəsi də qəbul eləmir. Biz qalmışıq pis vəziyyətdə, ay cənab prezident, bu səsimizi eşidin, heç olmadı, məcbur qalıyor YouTube-larda səsimizi, icadımızı veririk. Sosial şəbəkələrdən səsləriz. Sosial şəbəkələrdə icadımızı, sözümüzü deyə biliyoruz. Ayaz çölə çıxmır, ayaz oturub içərdə, mümkün deyil ayazınəm. Hər idarədən ayaz 3000 pul yedir o fonda, deyir icranın fondinə, hər idarədən 3000-i də göb fonda gedir. Fonda bu əlsiz, əyaqsız, onunla evi yanan, evi üçün, adamlara hansı yardım olunsun. Bu ayaz, ayda heç olmazsa bir 60-70 min pul gedir. Bu adam elə o pulu elə qoyur cibinə çıxır, bilmirlər fonda nə. Neçə dəfələrdən demişəm ki, bu fonda pul yığılır, heç olmazsa bu əlsiz, əyaqsızla köməkli gedir. Onu bizə yardım eləmir bu adam, heç kəsə yardım eləmir, heç olmazsa Qarabağ veteraniyəm, heç olmazsa məni bir qəbul eləsin, bir sözümü deyim. Bu nə cür adamdır, bunu haradan gətirib bu yardımla çıxardırlar, bu adam rayonu tanımayıb, bir rayon şəhər statusu veriblər bu yardımla, şəhər statusu. Cənab prezident, bu nə şəhər statusu, nə bu şəhərin nə zadı var, bazarı var, nə bir əyəq yolusu var, nə bir ansi bir hamamı var. Kətdən adam gəlir, qadın gəlir, əyəq yolu tapa bilməyir, harı geçsin. Çaylar, bilet çayının hamısı gəlir, qadınlar, adam kacalat çəkir, gəlir bilet çayının yanında, elə şey. Bu ayaz harıya baxın, ne eləyir, rayona çıxmıyor, bu adam bir küçə adı tanımır. Xahiş edirəm, ay cənab prezident, səsimi yeşir. Mənim səsimi yeşir, ay cənab prezident, da qalmışıq pis vəziyyətdə də. Allah köməkləri olsun, yenə o Bakıda işləyənlərin, yenə bu ansiyyə əsəxsizlərə kömək eləyir.